Mən bu, demək bu bir illik qapalı rejimə keçirilmə məsələsində bəzi səbəblər göstərirlər. Bu səbəblər hamısı yalandır. Məsələn, onların sizdə də işdə var. Burada yazılır ki, 10 ay 2023-cü il tarixində töhmət elan edilir mənə. 11-ci ay 2023-cü ildə töhmət elan edilir. 11-ci ay 2023-cü il tarixində 5 gün Kürdəxanıda, yəni İstintaq Tədqiqatxanasında karserə köçürülmüşəm. Ondan sonra yazılıb 12-ci ay 2023-cü il tarixində 2 günlük karserə köçürülmüşəm. Bir də 1-ci ay 2024-cü il tarixində 5 gün karserə köçürülmüşəm Kürdəxanıda. Bunların hamısı təbii ki, yalandır. Töhmətləri ola bilsin, deyərlər ki, töhmət vermişik, gelmişik, təqdim eləmişik, qəbul eləməkdən imtina edir. Amma doğrudan əgər mən kamera şəraitindən Karser cəza çəkmə müəssisəsinə hər hansı bir səbəblə köçürülmüşəmsə, demək mən Karsda qeydiyyata düşməliyəm. Yəni bu penitensiar xidmətdə qeydiyyata düşməlidir. Halbuki mən oktyabr ayının 5-də Kürdəxanıda 5-ci korpus 52 sayılı kameraya daxil olmuşam və oradan çıxan günəmə qədər, yəni yanvar ayının 25-nə qədər 1 saat belə kənarda olmamışam. Yəni burada göstərilən 3 dəfənin ərzində bu 12 sutkanı təbii ki, mən Karsda keçirdiyim surətdə kamerada ola bilməzdir. Amma mən bunların hamısını kameradan keçirmişəm. İstəyirəm deyəm ki, bu araşdırılsın, penitensiar xidmətlərdir. Dəqiqləşdirilsin, bunlar hamısı yalan. Deyir, başçısında xəstəxanasına sorğu göndərilsin ki, giriş çıxışım var, yoxsa yox? Yəni, əgər mən orada karser olmuşamsa, karserin kamerasında mənim Karsa girməyim və çıxmağımı düşməlidir. Mən halbuki orada hesab olmamışam. İkincisi, onlar mənim burada töhmətlərimi də və həm töhmətləri əsaslandırırlar ki, güya baxış keçirilmişlər kameraya və bu baxışlara mən maneçilik görəlmişəm. Hətta bir dəfə durmuşam, qapını çırpmışam ki, mənə niyə ümumiyyətli iş verirlər, prokuroru çağırırlar. Bunlar hamısı ağ yalandır. Əgər bunu rəsmiləşdirmək üçün Orxandan istifadə olunur və familiyasından çıxda burada yazmışam. Orxan töhmətlər də deyirsən verilmişdir sizə? Heç nə töhmət almışam mən, möhtərəm hakim, mən 2-ci həbsimdə bildirsəm. Ona görə də xahiş edirsiniz ki, bunlar yalan olduğu üçün... Bunlar yalandır, bunlar araşdırılsın. Yəni istəyirəm deyəm bu qərarlar, bax bunların əsasında... Yaxşı partiyyələr belə yazanlar. Yaxşı partiyyələr. Yəni istəyirəm deyəm bunların əsasında. İşin mənası nədir? Deyir, bu yalandır, yox, fəqət ləvvi demir. Sən istəmirsən. Yox, ləvvi də istəyirəm. Ləvvidən əlavə. Yəni ləvvidən əlavə. Baxın, mən ayın 25-də, yanvar ayının 25-də. Bunları bir dənə mən hamısını yazmışam və əsaslandırmaq istəyirəm. Əgər sizin ölsəniz buna icazə verərsən, mən bunları deyəcəm. Baxın, mənə bir il kapalı rejim verilir də. Yəni 17 il həbsindən əlavə, indi bir ildən məhkumiyyət verilir. O əlavə görmür, onun içində onun bilir. Bilirəm, mənə orası mühümdür. Mənə orası mühümdür. İstəyirəm deyəm ki, bunları nəyin əsasında verilir? Özbaşına adamlar bilir, qapalı rejim verirlər. Hər halda bunu sənədləşdirməlidirlər. Bu sənədləşdirmədə yalnız və yalnız, hətta bu sənədlərlə mən tanış olandan sonra 35 nəfərin adını çıxartmışam, yazmışam. Yəni 35 nəfər adam mütəşəkkil dövlət sənədləri saxtalaşdırırlar. Saxtalaşdırırlar, nə var? Bir nəfərə bir il kars versinlər. 35 nəfərin adı qeydiyyatdadır. Həzrətxana rəhbərliyi Elnur İsmailovdan tutmuş, 7 saylı cəza çəkmə müəssisəsinin rəhbəri Mehman Əliyevdən tutmuş, hamısını arkadaş. Mən bunlarla əlaqədar hamısını qeyd eləmişəm. İstəyirəm deyəm, bunların əsasında mən istəyirlər göndərərlər, amma bunların heç biri olmuyor. Və bildiyim qədər, bunlar hamısı sonradan sənədləşdirilir. Bu Kürdəxanın məsələsi. Yəni, hamısı bu sayqırda düşməyir. Sizdə bu qərar var. Əgər yoxdursa, mən bunu sizə təqdim edəcəm. Bunların hamısı saxtadır. Yəni, ikincisi,
Bunlar əgər o kamerada Sənədləri Elçin müəllim sizə verdiyi sənədlər. Bəli, Elçin müəllim mənə verdiysən. Şəxsi işlərin çıxarılan sənədlər. Şəxsi işlərindən çıxarılan sizə təqdim olunan sənədlərdir. İstəyirəm deyəm cənab hakim, sizə saxta sənədlər təqdim olunur. Bu məhkəməyə də qarşı hörmətsizlikdir. İkincisi, mən ayın 25-də, yanvar ayının 25-də 2024-cü il tarixində gelmişəm 7 saylı cəza çəkmə müəssisəsinə. 7 saylı cəza çəkmə müəssisəsində özə gedişimdə xüsusi bir tərz oldu. Yəni biz yanvar ayının 25-də günorta saatları idi. Birdən qapı açılıb, Elnur İsmailov, Təzizxananın rəhbərliyi Polkovnik Elnur İsmailov və Şumondan bir dənə işçi və 15 nəfər qaramasqallar tökülüb içəri. 2 metrə boyu əllərində dubinqazlar tökülürlər içəri, məni götürürlər. Hətta açığımız adımı belə götürməyə imkan verirlər. Götürürlər, aparırlar, aşağıda arkadan qadınlarlayırlar. Heç bir dustaq da məni görmür. İstəyirəm bunu nə ilə əsaslanır. Heç bir dustaq da məni görmür. Məni xüsusi o bacada aparırlar 7 saylı cəza çəkmə müəssisəsinə. Orada da düşəndə mən heç bir dustaq məni görmür. İndi mən deyim, 7 saylı cəza çəkmə müəssisəsinin nümayəndəsi bu sözlərimi ya təsdiq eləsin, ya inkar eləsin. Orada bundan ibarətdir. Oraya ki, mən getdim, orada mən uzaqdan gördüm. Demək, Baranokdan insanları salırlar, dustaqları. Dustaqları orada plasta, üzü divara hamısı belə dayanır, əlataya. Yəni, heç bir dustaq, mən orada girəndə heç kimə də imkan verilmədi ki, dönüb geri baxarlar. Sonra plastan bir dənə insanları aparırlar, inzibati binanın həyətinə. Burada sizdə 6 dənə cəza yaptı. Hə. Bunların heç biri oldu. Heç biri oldu. Biraz sonra Hətta yox, istəyirəm bəzi şeylərin əsasları onu olur. dinləyib soruşacaqda saxladı, saxladı. Məhkəmə işə 29 aprel 2024-cü tarix qərarı alırmışım Xətai məhkəməsində. Xətai məhkəməsinin qərarını göstərir ki, bu verilmiş qiymətlərdir, xəstədir, Bakı Birləşmə Məhkəməsində burada araşdırılmalıdır. Onun araşdırma səlahiyyəti yoxdur. Onu gördüm, mən bu araşdırma məsələsi. Araşdırma deyəndə mənə biz burada Mən indi istəyirəm onu araşdırım. qiymət verək. Demək, məni oradan aparırlar, heç bir dustaq məni görmüyor, aparırlar inzibati binada. Hər kəsi bu cür edirlər. Yalanım olsa nümayəndə inkar edirlər. Hər kəsi bu cür edirlər, aparırlar inzibati binada. Yəni plastan inzibati binanın həyətinə aparırlar. İnzibati binanın həyətinə girəndən sonra bir dənə cığırla düşürsən, bir dənə balaca otaqlı şumon otağı. Orada hər bir adamı tək tərkibində şumon edirlər. Yəni belədir də şumonun da rəsmi qaydası, ona etirazım yoxdur. Orada məmurlar olur, adamı soyundururlar, təqəddürlər, onu tamadan gəlmər, yoxlayırlar. Ondan sonra geyinir, çıxır gedir. Bu qanun, buna etirazım yoxdur. Hə, istəyirəm ya buna mənim də etirazım yoxdur. Bunu niyə orada deyirəm? Buna başqa bir sözə görə deyirəm. Bunu orasına mənim də etirazım yoxdur. Birinci mənim karsa salmaq səbəbim göstərirlər və göstərmədə də əsaslandırırlar ki, 4 dənə orada, 4 dənə dustaq, Babayır, siz İzahat yazın. Bir olaraq hamısına dediniz ki, bunlar hamısı saxtalıqda olmuyor. Yox. Saxtalaşdırıb yazın. Yox, saxtalaşmanın bu əsasda bunu kamera ilə. Mən bu kamera görüntüsü ilə istəyirəm əsasda. Cənab hakim, xahiş edirəm siz biraz göstərin. Bir vaxtda təxirəsən artıq bir saat əvvəl bizim məhkəməmiz gedəcək. Yəni bizim dəlillərimiz çox. Yəni sizə gəl tələsirsə mən bunların hamısını qaydasında olan Ölkəmin icraat qaydası bu araşdırılmalıdır ki, bu araşdırılmalıdır. Onu dinləyirik, sizi dinləyəcək, dəvət eləmişik, onu dinləyəcək, qiymət verəcək. Elə şahid bir şey olur, burada nə qədər sənədlər var, tərtib olunma sənədlər. Şəxətçilik məhkəməsi deyir ki, siz onu burada yox, apellyasiyadan mübahisə. Onlar deməklə deyil ki, ben onlarla deyil. Mən qərarı göndərdim də, siz də qərar çıxarmış olar deməklə deyil, biz xətaya Biz tərcih. qiymət verəcək də, qərar sonra. Yox, mən belə görürəm ki, qiymət vermək iqtidarında olmayacaqsınız. Orada Bizə istəyirəm... normal bir vaxt ayırın, biz bunun dəlillərindən normal çıxış edəyik. Normal vaxt ayırın deyəndə ayrılmışdır, gəlmişsiniz. Dövlət sanatı prokurordur gec gəldi də, yoxsa burada normal bir saat. İstəyirəm bunu deyəm. Hər halda mənim yetərincə vaxtım var. Orada məni aparıblarsa əgər Karsa. İndi sual verirəm. Bir dustağı çağırırlar ora baxış keçirməyə. Eyni vaxtda iki dustaq aparıb üst soyundurub bir-birinin qabağında şumon mu edirlər? Babayır, siz məhkəməyə... Yaxşı, cənab məhkəmə, onda sizə deyim. İnkar edirsə, heç vaxt olmur ki, iki dənə dustaq, heç vaxt olmur ki, iki dustağı birdən apararlar orada,
soyunduralar dedimlər, bir tane adam gəlmə şunun eləyərlər, bunlar da bir-birini görür. Yəni istəyirəm deyəm, bu praktik mümkündür. Bunlar orada 4 dənə dustlardan ki, izahatlar da əlindədir. İzahatlanırlar ki, bizi apardılar şununu eləməyə. Babayev Sərdar orada adımı, familiyamı da hardan bilirlər, orası da maraqlıdır. Statyamı, atamın adı, hardan bilirlər, çox gözəl, maraqlıdır. Orada göstərirlər ki, Babayev Sərdar orada şununa mani oldu. Qoymadı şunun eləyərlər, səs-küy saldı və indi istəyirəm deyəm ki, orada dustaqların məni görməsi şununda qeyri-mümkün idi. Kamera qeydləri də orada yerindədir. Demək, onun əsasında istəyirəm deyəm, ilk karsım belə başlayır. Onun əsasında mənə 5 gün kars verir. 5 gün kars qutaran kimi, orada yazırlar ki, sizdə olan sənəddə var ki, bu filan saatda da çıxıb karsdan. Mən heç vaxt karsdan çıxmamışam. Mən 7 sayılı cəza çəkmə müəssisəsinə girdiyim gündən ta 75 gün sonra oradan çıxdığım günə bir gün belə mən karsdan 1 saat belə çıxmamışam. Siz demək istəyirsiniz ki, yəni bunlar hamısı qadriyyat siz orada olmuşsunuz, orada olmuşsunuz. Hamısını qadriyyat olmuşsunuz. Sonra neysə əsaslanır. Orada yazılır ki, bu cür mən mani olmuşam, birinci karsıma ona səbəb göstərir. Səbəb olmadığı surətdə təbii ki, nəticə də olmamalıydı. Səbəbsizliyi səbəb ediblər, nəticə olaraq məni karşıya salırlar. Bu bir. İkincisi, ondan 5 gün sonra o 4 dənə dustağa təbii ki, yazdırırlar. Ondan 5 gün sonra Məhəmməd Həsənov adında bir dənə nəzarətçi. Belə bir yazı yazır, rəhbərliyə təqdim edir gecə. Gecə saat 22:10-da yat əmrindən sonra Babayev Sərdar Akiboğlu kamera yoldaşı, üzü də burada da istəmirəm, açıqını unutmuşam, kamera yoldaşına radikal şiə təbliği aparılmış, ona gedmişik dəfələrlə tapşırmışıq ki, bunu bitirsin, bitirməyib, o da onu rəhbərliyə yazır, səhər rəhbərliyi gəlir onun sözü ilə bunu araşdırırlar, göndərirlər Mehman Əliyevə. Mehman Əliyev də bu sənədlər bunu deyir. Onun əsasında mənə bir ayda təzədən PKT verir. Və PKT vermə əsasında da burada qərar qəbul edir ki, Babayev Sərdar kameradan çıxardılıb PKT-yə göndərir. Əvvəla orada da olduğum 75 günün içində kameram dəyişilməyib, oradan da çıxardılıb PKT-yə aparılmağım, bu da yalandır. İkincisi, orada bunu kim yazır? Bir dənə nəzarətçi, heç bir rütbəsində olmayan zabit də diyor da, gecə nəzarətçisi yazır. Bu adam yazır ki, biri bu raport verir rəhbərliyinə. Raportda yazmalıdır ki, mən eşitdim Babayev Sərdar Akiboğlu Ruslana falan sözü deyir, sonra rəhbərlik ya bu sahədə profesional adam rəy verməlidir ki, bəli, bu sözü gedən kəlmələr radikal şiə təbliğatıdır. Bu bir dənə gecə nəzarətçisi hardan təyin elədi ki, bu radikal şiə şeydir? Onun bunu təyin eləməyə meyarı nədir? Onun da əsasında Allah şükürlər olsun, bir nəfər ağlı başını qoyan orada tapılmıyor ki, deyək ki, sən nə iş edirsən? Onu yaz, biz görək bu radikaldır, təbliğatdır, ondan sonra biz bunu təyin edək. Yəni, ən azından ekspertə göndərək. Bu iddia ekspert rəyi təbəb edən iddiadır. Amma bunlara heç bir nadrız görməyiblər. Sadəcə yazır ki, mən eşitdim radikal şiə təbliğatı edir. Mehman Əliyev onun əsasında kart bir ay. Bu da belə getdi. Üçüncünü də verəm, ondan sonra bitir. Çox sərvözü tükətmir. Sonra bir müddətdən sonra indi təzəsi də lazımdır. Şurada xanıdan düzü qoşduqları, yalan orada düzü qoşurlar. O növbə çatır indi bu birsilər. Bu birsilər də şeydə yazırlar ki, təzədən üçüncü bir aylıq qarsınız. Onda da yazırlar ki, güya mən gecə ilə başqa 2 dənə yenə dustaqdan izahat alırlar ki, güya mən gecə yat əmrindən sonra o yenə də Ruslana radikal şiə təbliğatının aparılmışam, bundan da Karsın yatmağına mani olmuşam. Əvvəla o Kars dediyi bizə düşməyə arzulamıram, amma istəyirəm təhsil edir. Bizim orada qaldığımız yer 6 kvadrat yer, boş. 6 kvadratda da günümüzdə kravatda keçir. Ya kravatın üstündə otururuq, ya kravatın üstündə uzanırıq. Onunla mənim aramda 2 qarış fasilə var. Yaxşı, Karsın da divarları təsdiq eləsin. Ən azından 40 santimetrlik daşlardır. Heç kim də Karsda olduğu müddətdə cənab hakim bir-birin görmür. Məsələn, mən bilmirəm ki, başqa kamerada kimlər var. Onlar bilmir burada kim var. Yaxşı, əvvəla mən nə
səslə qışqırıb o adama təbliğat aparmalıymışam ki, o başqa divarlardan səs keçər, gedə onlar eşidər. Bunu eşidərlər. Nədən danışıldığını ayırt eləyərlər. Və bunun radikal şiə təbliğ olduğunu ayırt eləyərlər. Pirus bilərlər ki, bu danışan Babayev Sərdardır. 274-cü maddə ilə təqsirləndirilən Babayev Sərdar Hakimovludur. Eşidən də Nuriyev Ruslan Rövşənoğludur. Bunlar ağ yalandır. Üçüncü əsaslanır. Bunu da yenə göndərirlər. Üçüncü bunların əsaslanması. Kasta belədir. Kasta yemək saat 6-da verir. Yalan deyirəm, bir su yalan. O üçüncü sənətdə yazılıbsınız. Səhər yeməyə vaxtı, bilirsin niyə 7-10 yazırlar, çünki qanundan 7-10-da verməlidirlər. O qanunu gözləmirlər ki, sonra gəlib o PSM-ə yuvamayarlar, 6-da verirlər. Yazırlar sənətdə, amma elə yazırlar ki, qanundan düz yazır. 7-10 dəqiqədə Dönüş Azad. Bu adam kimdir? Dönüş Azad, Dönüşdür, Doğanışdır, Nemes familiyasıdır da dəqiq bilirlər. Burada sənət Diniş yardım. Diniş Azad... Aslında Murat, görürsen sen diyeceğim bütün ne kadar tutmuşlar. Şimdi burada bu iş kanun zevkinizi habersiz soruldu. Bunda girdin adı dediğin geldi habersiz soruldu. Sen o hazretleri, sen çıkıp, sen görürsen, sen var mı? Bizi rahat başlatar, Sen diyor, sağlıkta bu işlerle yalanlar da haberi hakkında yapsın. Bu adam yemək paylayandır. O ustalar dilində balanıyor deyilir, yəni yemək paylayandır. Yemək paylama sistemi necədir? Karslar, yəni o belədir də, hətta o baca ki var oradan yemək verilir, o baca belə kullanılır. Yemək vaxtı xüsusi nəzarət altında, yəni məmur nəzarət altında gəlir, məmur açır olur, özü durur orada, o yemək paylayan yeməyi verir. Uzaq deyim, bu proses çəksin bir dəqiqə, 2 qab yeməyi tökür, bir dənə qabaq verir. Sonra onu bağlayır, gelir. Bu adam izahatında göstərir ki, onu da onun adına rəsmiləşdirirlər. Mən bilən onların hamısını məcbur edirlər, yazırlar, o 7 il həbs almış bir dənə adamdır. Yazır ki, mən oraya yemək verərkən saat 7-10 dəqiqədə eşitdim ki, Babayev Sərdar Nuriyev Ruslana din təbliğatı aparır. Onlar da onu səhər qeydiyyat alırlar, yığışırlar bütün komanda, neçə dənə mayor, nə, yazırlar ki, burada eşidir ki, Qılış Azad eşidir ki, bu yemək verdiyində tutub ki, onun bu din təbliğatı aparır, onu rəsmiləşdirirlər. Yenə bunu göndərirlər Mehman Əliyevə. Mehman Əliyev yenə bunun əsasında bir ayda mənə verir ofşasnamanə. Və bu müddətin ərzində, istəyirəm deyəm, bütün bu şeylər kökdən yalanlar üzərində qurulur. Və bu müddətin ərzində bunlar, həm bu Kürdəxandan gələn 2 töhmət, həm Mehman Əliyevin sonradan verdiyi xəbərdarlıq, heç birindən də xəbərim olmuyor, hamısında yazırlar ki, sənətdən imtina edir. Həm Elnur İsmailovun verdiyi 3 dənə kars, bunların hamısını üst-üstə sənədləşdirirlər. Sənədləşdirirlər, təqdim edirlər mənə məhkəməyə. Məhkəmə barədə nə vəkilimə xəbərdarlıq olunur, xəbər verilir, nə mənə. Dünən bir gün mənə dedilər qəbul. Mənə apardılar, Qasıməsə rəisin otaqlara, o çalıb cinən kimi çıxartdılar, mən telefonu tutdular üstünə. Çıxartdılar, telefonu üzümə tutdular, rejim var orada, Yaşar Abbas vurdu. O durdu bir dənə kağız oxudu ki, bu adamda bir haçiyə, həbər atardan, öşkürdən, başladı bir-birinin dalızı sıxardı. Hakim mənə dedi, sən nə deyirsən? Dedim, mən bıraxıram bunu sizin vicdanınıza. Heç bir əsaslanma olmadı bu oxunanlarımıza və hamısıdır. Bıraxıram sizin vicdanınıza. Əgər inanırsınızsa şeydir, inandı mənə bir kritikəsi. Ne istəyirəm nədir? Üstəlik bir dənə də başqa yalan. Çox maraqlıdır. Bu mənə, cənab hakim, 17 il iş verir. Görünür mənə bu iş verənlər sadizmə mübtəladılar. Harada gedirəm, o
bu öz sadist ruhiyyələrin bunlar başqa insanlara da yoluxdurub, hakimlərə, prokurorlara yoluxdurub işi cərcələşdirir. Axırıncı faktını deyib oturur. Baxın, burada bir dənə də mənim haqqımda xasiyyətnamə verən bu Yeva Aysel xanımdır. Bu kimdir? Bu adam sonradan maraqlandı bu sənədlər əldə edəndən sonra ki, bu adam Kürdəxanda, yəni Təzirxanada doktor imiş. Belə bir doktorun mövcudiyyətindən belə xəbərim oldu. Demək, bu doktor, bilmirəm, yuxusunda məni qəbul edirmi, aşağıda qəbul edir, mənim ruhum orada dönülmüş. Götürüb məni danışdırandan sonra bu adam mənim haqqımda bir dənə xarakteriza yazır. Ki, mənim müayinə şeyim. Ki, nələr, burada elə sözlər yazılır. Mənim düşündüyüm qədər bu xanımın doğrudan, əgər mən bu dediyi qədər xatalı adamımsa, uzağa iplə bağlanılası adamam. Amma mənim üzümü görmədən müayinə edib bunları yazan bir doktor, zəncirlə bağlanılası psixoloji durumda. Nəysə, bunlardan artıq sözüm yoxdur, cənabım. İstəyirəm deyəm, bütün bu saxtakarlıqlar, ancaq elə hamısı yalan, 35 nəfərin bu günə qədər, baxın, burada siyasi 35 nəfər hələ sizləri qeyd eləməmişəm olar. Bura qədər 35 nəfərin adını qeyd eləmişəm ki, bu saxtakarlıqlar əldə olub, hakimli, prokurorlu, Təzirxana rəisi və bu ilavə. İndi qalanı sizdir. Xahiş edirəm ki, ləğv olunsun və qərarın ləğv olunmaq Mən deyirəm, bunlar saxta sənədlər əsasında mənə kırıtı verirlər və bu saxta sənədlər iç olunsun və kırıtı ləğv olunsun, tələb edilir. Deməli, hörmətli məhkəmə müdafiə etdiyi şəxsi sərbəstində izahatını qeyd edildi. Və orada sənədlərin tərtibatında